Salamlar. Ümid edirəm işləriniz qaydasındadır. Elə dərslərim arasında ara tapmışkən istədim ki, sizə söz verdiyim Cambridge 18 test 3 materialını da artıq readingin izahını tamamlayaq. Gəlin bir yerdə ona başlayaq. Sizə ümumi izahatı verəcəm və sair. Daha sonrasında isə suallarınızı mənə ünvanlaya bilərsiniz. So, okay. Məncə aydın formada ekranınızda görünür. Ə, Deməli, guys, burada bizim belirli tip sualımız var. Gördüyünüz kimi var bizim uyğunlaşdırma sualımız, var bizim gut feeling sualımız, var bizim adam adının uyğunlaşdırılması sualımız və s. İlk step olaraq mən həmişə tərəfində dururam ki, gedib keywordləri tapım. Ə, Məsələn, gut feeling suallarına baxıram və gut feeling suallarında nəsə environment-lə bağlı bir şey görürəm. Okay, ətraf mühitlə bağlı bir şey gördükdə və yaxud da ki, ekspertlə bağlı bir şey gördükdə falan artıq və yaxud da pests var. Əgər vocabulary lesson 1 oxumusunuzsa onun mənasını bilirsiniz, like zərər vericilər deməkdir. Bunların hamısını orada tapa bilərsiniz. Gedirəm məsələn, daha sonrasında bu adları axtarmaq daha asandır bildiyiniz kimi. Məsələn, bu adın bu hissədə olduğunu müəyyən edə bilirik. Daha sonrasında Markus axtarırıq. Markusun bir dəqiqə mən yerini tapmam. Cheeseman hələ də görürsüz quizdir. Yəni bu hissə ola bilər. Daha sonrasında Markusu burada tapmadım. Burada da burada tapdım Markusu. Bu arada adlar təkrarlanabilir və təkrarlananda adətən ikincisi təkrarlanır, ilki təkrarlanmır. Bu burada. Və bu arada uşaqlar, mən burada sanki environment mi gördüm? Yoxdur. Carbon deyir. Amma like hansı karbondan gedir söhbət? Carbon impact. Like ola bilər, amma not sure about it. Və son olaraq da bu adlar da bu hissədə verilib gördüyünüz kimi. İndi gəlin, ən yaxşısı biz sizlə başlayaq elə bundan, çünki bunun yerini müəyyən eləmişik. Bu adamın adı iki yerdə idi gördüyünüz kimi. Ona görə ondan başlamayacağam, elə sonuncu ilə başlayacağam. Nə edirəm? Gəlirəm paragrafı özüm üçün müəyyən qədər translate edirəm. Xüsusən də paragrafda dırnaq içində verilmiş hissəni çalışmalıyam ki, tərcümə edeyim. Bəzi sementlər diskas olunub 10 ildən daha çoxdur ki, research community-sinin içərisində qırılmadan. İndi bu alternativlər belə deyək də conventional, traditional deməkdir. Traditional sement kimi nadirən cost effective olurlar və onlar üzləşirlər raw material shortage ilə, yəni xammal məhsulu çatışmazlığı ilə və resistance-dakı müqavimət deməkdir. Resistance bir immunity ilə götürə bilərsiniz sinoniminə. Customerlərdən müqavimətdən üzləşirlər. Daha sonrasında gəlirəm optionlara. The environmental advantage of cement alternatives may not be as great as initially consumed deyir gördüyünüz kimi. Məsələ bundan ibarətdir ki, biz burada environmental advantage-indən görmədik. Biz burada qiymətindən falan gördük. Ona görə o deyil. It would be hard to create construction alternative that offers so many comparable benefits. Deyir ki, çətin ola bilər construction alternativi sementə, hansı ki, çoxlu benefitlər təşkil edir. Yenə də baxın, çətin ola bilər, asan ola bilər və s. kimi alternativlər mənə verilmədiyi üçün bunu düzgün cavabım kimi götürə bilmirəm. Daha sonrasında davam edirəm 11-lə. 11-də deyir ki, worries about the environment had led to. Baxın, yenə məsələ eynidir. Environment deyir, amma bizdə environment haqqında bir şey yox idi. Bu arada bu hansında olsa, bu etmanı bayaq Annada gördük. O yəqin ki, gut feeling-ində cavabı olacaq öz növbəsində. Expense xərc deməkdir. Bizim bayaq oxuduğumuz yerdə də nəydən danışmışdıq? Demişdik ki, cost effective olmasından, yəni xərcindən danışmışdıq. Negative response to new cements. Bununla razılaşıram, bəli. Environmental damage, yəni environmental damage-dən danışır, amma bizdə environment verməmişdi. Ona görə də bu da artıq düzgün cavabımız olmayacaq. Bunu bitirdikdən sonra qayıdıram başdakı suallarıma ki, görüm orada da uyğunlaşdıra bilirəmmi? Deyir ki, exponential industrial process that create potential raw materials for. Bu raw materials xammal məhsulu deməkdir. Xammal məhsulundan bizdə paraqrafda danışdı mı?
Yes, raw material shortage-dən danışdı, çatışmazlığından danışdı. Amma like industrial proseslər hansılar ki, raw materialı yaradır. Yəni raw materialın yaranmasından deyil, shortage-dən danışmışdı. Ona görə bunu çıxdım. A reference to the various locations. Various locations deyirsə və high-rise wooden buildings. Bunların haqqında heç nə yox idi, çıxdım. An indication of how widely available the raw materials of concrete are. Necə də widely available-dırlar. Orada shortage-dən deyirdi. Burada available olmasından deyil, like əks şeylərdir, ona görə deyil. The belief that more high-rise wooden buildings are needed before wood can be regarded as a viable construction material. So bunu da eyni zamanda götürə bilmərəm, çünki like yenə də mənim yoxum idi o high-rise wooden buildingsim. Ona görə də bu da mənim artıq düzgün cavabım deyil. Davam edirəm, buradakı Annaya qayıdıram ki, onun yerini müəyyən edeyim eyni zamanda. Bayaq müəyyən eləmişdim, bu hissədə verilmişdi. Deyir, it's possible to replace the cement content in concrete with waste products to lower the... Okay. Deyir ki, mümkündür əvəz etmək sementin içəriğini konkretdən waste productlarla overall carbon foot impactini azaltmaq üçün. Amma bəzi calculation, hesablamalar var ki, onları biz nəzərə almalıyıq. The cycle of building cycle üçün. Bunlar they include factory activities, material be shipped. Okay, hardan bu materiallar shipped like daşıdır. Əgər onlar uzun məsafədə daşıdırsa, fossil fueldən istifadə olaraq o da alternativ materiallar ümumi carbon reduction perspektivdə təsir eləməyəcək. Deyir ki, like biz əvəz eləməliyik bəzi şeyləri, yəni dəyişməliyik. Onun içərisində, sementin içəriğində ki, karbon dioksid azaldıq. Amma deyirsən dəyişmək üçün gedib uzaq məsafədən edirsənsə və daşımaq üçün əlavə karbon dioksid ətraf mühitə buraxırsansa, o da karbon dioksid miqdarı da azalış müşahidə olunmayacaq. The environmental advantage of cement alternatives may not be as great as initially assumed. Baxın, environmental advantage deyir ki, great olmaya bilər. Bəli, daşınmasına rastlı olaraq great olmaya bilər. Yəni daşındığında karbon dioksid arta bilər axı. Initially assumed ki, yəni ilkin fərz olunduğu qədər, burada da deyir ki, might not make sense də, yəni ümumi bunu eləməyə bilər. Əvvəl düşündülər ki, azaldacaq, sonra dedilər ki, bu might not make sense. Ona görə də bu artıq C-dir. Bu arada uşaqlar gördüyünüz kimi you may use any letter more than once deyir və bizdə 4 dənə option var, amma variantların sayı çoxdur. Ona görə də digərlərini də nəzərə yetirməliyik. Deyir, çətin ola bilər construction alternative və hansı ki benefit verir. Çətin olar, asan olar söhbəti yox idi. Wooddan danışmırdı və eyni zamanda the environmental damage caused by concrete is due to being produced in large quantities. Yüksək miqdarda deyir istifadə olunması ilə bağlıdır. Yüksək miqdardadırmı, az miqdardadırmı heç bir faktı verməmişdi. Burada da carbon impact'idən falan danışırdı bizə. Gəlin baxaq. Bu arada construction project'i də götürə bilərik gap fillingdə, wood'u da götürə bilərik gap fillingdə. Nə vaxt gördük, gedəcək onu işləyəcək, okay? Various locations, like locationlar verməmişdi. High-rise wooden buildings verilməmişdi. Widely available olması raw materialların verilməmişdi və high-rise wooden buildings verilməmişdi. Dördü də eyni zamanda çıxdım. F-ə keçirəm. F-də Markus haqqında verib. Görək Markus nə deyib. Reports that the company is seeing increasing demand globally for building in wood. Şirkət hal-hazırda artan bir demand görür global şəkildə wooddan tikmək barəsində. Biz climate change concerns the key, yəni climate change concernləri də əsas driverdır, yəni əsas irəli aparandır da bunu. Finland öz geniş forestləri ilə hardakı nə bilim nə based olunub, has been leading the way, but the company is seeing a rise in demand for its timber products across the world, including the... Okay, deyir ki, amma bu görür demand timber produktları üçün dünyada, xüsusən də Asiyada. Əlbəttə ki, timber istifadə eləmək buildingdə, həmçinin carbon dioxide lock away edir. It absorbed as it grow. Çünki hansını ki o absorpsiya edir, böyüdükcə deyir onu lock away eləyəcək. But even treated wood has its limitations and only when a wider range of construction has been proven in practice it will be possible to see the wood. Okay, deyir ki, amma bu ağacın, woodun emalı da özünün limitationları var və ona görə də nə vaxt ki, böyük bir çapda deyirək tökülər, construction proyektləri sübut olunur praktisdə, o possible eləyəcək woodu real bir alternativ kimi görməyi. Gəlirəm variantlarıma. Deyir ki, it would be hard create concrete order so many comparative. Bu baxın ola bilər. Çünki it would be hard deyir. Orada da deyir ki, ancaq falan şey olduqda mümkün olacaq tərzində danışır. Yəni uyğunlaşdıra bilərik. Amma bir məsələ də var ki, so many comparable benefits, like many benefitsdən danışmamışdı. Ona görə tam da əmin deyiləm. Deyir ki, worries about the environment have led to the increased interest in wood
as a construction material. Mən burada razılaşıram. Increased interest artan maraq deməkdir. Artan marağı nə ilə əvəz ediblər? Əvəz ediblər artan tələb idi. Səhv eləmirəmsə bir dənə o hissəyə baxım. Tələblə olmalıdır. Və eyni zamanda like Wood-a olan tələblə aşmışdı. So mən ona görə də bunu götürə bilərəm məntiq olaraq. Due to be large quantities olması, yəni belə deyək də, konkretin böyük bir miqdarda olması haqqında nəsə vermədiyi üçün bunu da eyni zamanda çıxa bilirəm. Gecə bura buildings yox idi. How widely available the raw materials of concrete are. Ümumiyyətlə bu haqqında nəsə görmədim. There more high price for the needed before we can the viable construction material. Let me just check. So əslində buildinglərdən danışırdı. Yəni ona görə də wooden buildings ola bilər. Sadəcə are needed, more are needed deyir. Daha çoxuna bizim ehtiyacımız var. Gəlin görək ümumiyyətlə daha çoxuna ehtiyacımız var haqqında bir şey verirmi idi? Of course, using the military, but even limitations. Deyir wider range of yes, nə vaxt ki daha çox construction proyektləri olur deyir. Yəni nə vaxt ki daha çox olur deyir. Gördüyünüz kimi moru olur deyir. Okay, ona görə bu uyğun gələ bilər. Bu hansı paragraf idi? F paragrafı idi, if I'm not mistaken. Və burada refers to various locations. Müxtəlif lokasiyaların adı verilməlidir. Bizə verilməmişdi locationların adı. Ona görə bunu da götürə bilmərik. A, B, C'li bunlar yəqin ki bu qaldı A olacaq yəqin ki və bu qaldı A olacaq yəqin ki. Amma yenə də gəlin çək eləyək. Çizməndən danışırdı. Burada gördüyünüz kimi izot high carbon but it is the scale on which it's manufacture is so huge. Okay. Deyir ki, scale-i çox böyükdür. Budur məsələ. Scale-inin böyük olması nə deməkdir? Large quantities-də produce olunması deməkdir. Ona görə bu düz olacaq. Və deyir ki, it is hard bu hissədə də danışırdı. Very difficult. Baxın, difficult deyil əvəz elədi. Hard. Bu çox önəmlidir. Əgər qabağında it would be hard, it would be easy deyirsə və paragrafda easy, hard haqqında heç bir şey verməyibsə, artıq biz o cavab kimi götürə bilərik. Amma burada biz onu cavab kimi götürdük. Keçirik qəfili. İşləmədiyimiz paragraf budur. Yəqin ki, cavabımız bu paragrafın içərisində olacaq. Daha sonrasında da mənim axtardığım sözlər hansılar idi məsələn? Dedik ki, pest axtara bilərəm, fire, yanğın söhbətini axtara bilərəm və s. Gəlin bir yerdə axtarmağa başlayaq. Greenhouse gaz emissionları verməzdir də burada. Bu okeydir. Daha sonrasında pest axtarıram. Burada tapmadım. Bura baxaq. Ya pest tapmadım. İşləmədiyim paragraflara baxıram. Pests. Okay, not fire. Buranı tapdım. İndi gəlin bu hissəyə baxaq. In addition, wood is prone. Bu buradan sonrasıdır da artıq düzdür. Bundan əvvəli çox construction projects və environmental concerns. Construction purposes görə bu hissədə verilibmi? Burada yox idi. Məncə A paragrafında olacaq bu. Chemical process, people living, construction. Yeah, tapdıq bu hissəni. Deyir ki, encouraging something to use wood. Nəysə encourage eləmək, woodu istifadə eləyərkən. So, və neçə söz yazmalıyıq? Sadəcə bir söz yazmalıyıq. Article verilməyib, ya cəm, ya sayılmayan ismə ehtiyacımız var. So, global warming ola bilməz. Məsələn, bu suala baxın. For example, enters the wood. It increases in size. Challenge-a baxırıq. Məsələn, çətinliklərlə bağlı bir şey axtarırıq. Çətinliklər yəqin bunlardır. Innovating for alternatives, communities undermine many ways of way. Heç də müəyyən eləmədim. Bura baxaq istəyirsinizsə. Make it buildings and organizations about climate change is deriving architectural treated as a possible resource. Industrial buildings constructed. Okay. Buildings. Bunları boş saxlayacağım görünən odur ki, hal-hazırda bunlarla başlamaq məncə daha yaxşı olacaq. In one process of solid wood are glued together. Proseslərin birində bərk taxtanı to glue together. Okay, process bunu bayaq tapmışdıq. Hansı paragrafda? Bu paragrafda məncə. Pestdə hansıda tapmışdım? So, pest buradaydı. Okay. Daha sonra combining deyir. Combining like glue ilə əvəz eləmiş ola bilər. Solid wood'un nə bilim nəyinə ehtiyacımız var bizim? Combining can improve nə bilim nə.
Ee, to stick layers, solid. So most probably layers olacaq. Bizim cəmi ismə ehtiyacımız var idi, təxmin edə biləcəyiniz kimi. Və ofdan əvvəlki söz ehtiyacımız var idi. Like ofdan əvvəlki və cəm isim. Hardan bildim cəm isimdə? Çünki ar deyir. Ar deyirsə istər-istəməz mənim bir cəm ismə ehtiyacım olacaq. Experts say that wooden buildings are an improvement of those made of concrete and still in terms of blah blah blah. Görə in terms of nədən danışır? Still experts greater speed greater speed'i varsa onda in terms of speed'dən hardan bildim? Deyir improvement olacaq. In terms of nə bilim nə? In terms of speed. Speeddə əgər improvement olacaqsa, onda in terms of speed burada düzgün cavab kimi götürülə bilər. Daha sonrasında davam edirəm bu billərlə. Traditional building material, wood və s. bunu axtarırdım. Modern construction axtarırdım. Wood var burada. Mhm. Böyle. Okey, burada olmaya bilər. Davam edirəm. Və də itirdim yerimi. Like using wood, construct buildings. Bu olacaq yəqin ki. Ya, baxın, construct buildings var. Concerns are encouraging. Buna baxaq hələ ki. For example, as the something in the atmosphere enters the wood, it increases in size. Nəsə artır şəklində bildirib bizə. Görək nə artır. Air deyirdi, atmosfer deyirdi. Hə, bunu from the air şəklində verib. Airdəki nədir? Airdəki moisture'dir də, gördüyünüz kimi. Artıq cavabımız moisture'dir. Absorb verib burada. Absorbu da əvəz edib enters'lə də, yəni absorpsiya eləyir, yəni qəbul eləyir, daxil edir mənasında. Davam edirik digərində. Encouraging, cəsarətləndirmək ya sayılmayan ya da cəm ismə ehtiyacım var. Wood istifadəsinə kimsə ya da nələrisə cəsarətləndirmək lazımdır. Cəsarətləndirmək söhbətidir. Driving, yəni onları ona sürükləməkdə, onlara cəzb eləmək onlara, yəni kimləri cəzb eləmək lazımdır? Arxitektorları, yəni memarları cəzb eləmək lazımdır. To use wood to turn treated timber deyir, yəni to turn o da üst tutmaq, yəni onu istifadə etmək mənasını verir. Ona görə də artıq bu cavabı da bu oldu. Burada bəzilərini işləməmişik. Gəlin istəyirsinizsə onları da eyni zamanda nəzərdən keçirək. Başlayacağım A paraqrafından və bunu uyğunlaşdırmağa çalışacağam. Burada artıq eləməli olduğum nədir? Bax, əsas burada high-rise wooden buildings göstərməliyik və various locations bizə bir neçə yerin adı verilməlidir ki, biz bunu götürə bilək. Burada raw materials, okay. Ondan danışılmalıdır, ya da raw materialsdan danışmalıdır və widely available olmasından danışmalıdır. High-rise wooden buildings biz aşağılarda bir yerdə tapmışdıq, səhv eləmirəmsə. Wooden buildings, burada woodun istifadəsindən falan, bunu hətta uyğunlaşdırmışıq eynən. Bunu heç işləməmişik. Məsələn, bu yəqin ki, birinin cavabı olacaq. Gedək oxuyaq. İşləmədiyimiz paraqrafları birinci oxuyaq. Fly ash və slag ayrıda possible alternativlərdir. Sementə, concrete mixdə. Bu byproductıdır. Power plants-in artıq internetlə bu da qarşıdırıla bilər 15-20% miqdarında və like strength, durability də artıq dəyişəcək müəyyən qədər. Müxtəlif bunlar da deyir eyni zamanda can be used similar verir. Ortaq oxşar yolda istifadə oluna bilərlər. Onların elə ki əlavə olunması artıq greenhouse gəzəvi işıqlarının azalmasına gətirib çıxara bilər. So, create potential raw materials. Əslində bu düzdür. Potential raw material yaratmaqla nələri idi? Bunlar onun potential raw materialları idi. Potential sözünü possible sözü ilə əvəz ediblər gördüyünüz kimi və ingredients olması, yəni onun içinə daxil olması, onun raw material olmasına refer edir. Ona görə bunu bura uyğunlaşdırır. Səhv eləmirəmsə, eynən uyğunlaşdıra bilərik. Various locations yox idi. Raw materials widely available olması yox idi. Ona görə bunları çıxdı. Başqa istifadə eləmədiyim bir paraqrafım varmı? Məncə yoxdur. Amma hal-hazırda gedib various locations, bir neçə yer adı olan bir şey axtarmağa çalışıram. A paraqrafında ölkə adları, yer adları verilməyib. B paraqrafında professor olduğu verilib, amma yer adı verilməyib. C paraqrafına baxıram hal-hazırda. Portland
de o değil. Burada vermeyip gördüğüm gibi. Daha sonrası da D paragrafı da doğru yer adları verip görürsünüz bir neçə dənə. Artıq location istəyirsə sizə bir neçə, bir bu iki dənə yer adı verib əldə. Deməli mən bunu da D olduğunu nəticəsində gəldim. An indication of how widely available the raw materials of concrete are. Ne qədər də deyir onlar widely available-dır da, yəni raw materialları. Gedək indi də raw material söhbətini axtarmağa çalışaq. Raw material bilirsiniz də ingrediyentini deyir, amma nəyin raw materialları bu arada? Concrete. Okay, concrete deyilsə raw materialdır burada deyir. Hı -hı. Burada raw material görmədim. Burada da görmədim. Ingredients of. Ingredients bayaq dedim də, o materialları kimi götürə bilərik. Və deyir ki, cheaply və found it abundant, like bolluqça da tapıla bilər. Yəni widely available olmasına refer edir. So bunun da C olduğunun nəticəsindən gəlmiş oldum. So gəlirəm bura. Burada mənim nə suallarım var? Burada var mənim multiple choice, qəfiligi və ə, headingləri. Əlbəttə ki, qəfilig suallarımla başlayacaq. Qəfillikdə bariz keywordlərim var mənim. Məsələn, 1924-ü götürə bilərəm. Gəlin tapaq. Ayrıca xronologiyanı izləyir, ona görə aşağı düşürəm. Burada tapdım. İndi model i-ni axtarıram. Tapdım. Raised it something. Qaldırdı özünün nəyinsə. Ki tapmalıyıq nəyini qaldırdı. Hı -hı. Its maximum speed was pushed to over 100 mile. Maksimum speedi push olundu deyir ki, hətta 100 mile. Demək nəyə artmış oldu onun? Speedi artmış oldu. Və bir də siz burada emissions söhbətini görə bilərsiniz. Burada da emissions da var davamında. Oradan artıq cavabını müəyyən eləmiş oluruq. Deyir ki, buradan keyword tapmaya çalışıram. Model S və yaxud da California və yaxud da ki US götürə bilərik. Model S, California və US. US, USA, you know, most probably. California. Okay, yəqin icabım burada olacaq mənim. Deyir ki, under nə bilim nə, cars were produced before the company went out of business. Və steam car götürə bilərik eyni zamanda. Steam car burada müəyyən elədik. Under burada artıq preje görə bilərsiniz. Görəsən budurmu? Amma elə olsa dep preje olardı da. Amma bizim bir söz bir rəqəmə icazəmiz var. No, under nə bilim nə cars were produced. Neçədən isə daha aşağı. Yəqin ki, saya ehtiyacımız var bizim artıq burada. Under yəni year 50. Sözdən də rəqəmlə də yaza bilərsiniz. Çünki rəqəm ismançası verib. They satisfy qane edirlər Kaliforniyanın nə bilim nəyini, görək nəyini. Emission law-larının nə bilim nəyini. Okay. Deməli, they are pretty strict. Deməli, necə emission law-lar imiş? Strict emission laws. Artıq bu paragrafı bəyə qədər oxumuş oldum. Paragrafda nədən açdım? Sadly deyir, bunun Steam karı heç vaxt finansal bir success olmamışdı. Bu qədər idi. O ancaq varlar arasında məşhur idi. 50-dən daha azı produce olundu. Karyerası boyunca ölümünə qədər qazılın karlarından eyni idi, hətta üstün deyildi. Men of the Odell which have survived okay. Deyir, onların çoxu hansı ki survive qalıb, hələ də yaxşı şəraitdədir. Hətta bəziləri half millionda daha çox sürülüb də normal maintenance altında. Təcrübəlisi də budur ki, runs clean enough to pass emission law-larda keçə biliblər, yəni çox strict olsa.
through the technology process but you cannot have SIM card might be the benefit of the modern materials and computers. Texnologiya bəzi problemlərə like sahib ola bilər, amma sən təcrübələnə bilərsən ki, nə qədər efficientdir də bunların benefitləri. Pressure altında onların improve performans artırır və emission da azaldırlar. Yəni düşüb belə deyək də inanılmaz deyil ki, artıq onlar yenidən ortaya çıxacaq. Cold conditions nəsə yox idi getdi. Marketing issues yox idi getdi. Good and bad sides deyir. Bu bizim hansı paragrafımızdır bu arada G. Good və bad aspects of STEM technology are passed on. Good və bad aspects ola bilər əslində. Finansal bədi idi amma like o birisi də yaxşı idi. Possible solution to the issues of today. Possible solutions to the issues of today. Bugünün məsələlərinə həll. Bu da ola bilər çünki deyir bugün yenidən qalxa bilər. For to lead to commercial orders. Quite clean and fast. Və ictimailəşdirmə haqqında nəsə yox idi. Customerlar üçün deyir disappointing bir outcome yox. Better option that the steam car arises. Better option, daha yaxşı bir option verilməmişdi. So, onda mən 2 dənə cavabın arasında qalacağam. 3-cü və 4 cavabı veriblər böyüsər yox. 3-cü və 4-cü arasında qalacağım. Yaxşı və pis aspektləri və yaxud da ki, bugünkü məsələlərə müəyyən qədər solution. Gəlin özüm bir yerdə buna baxmağa çalışaq. Yəni yaxşı və pis aspektləri pis aspektdə əslində pulun baha olması pis bir aspektdir və üstə gəlsə pulun pis bir aspekt olması bir backup olardı. Yəni aspekt olmaz. Ona görə bunun cəmi olduğuna görə əmin deyiləm. O possible solution to the issues of today bugünkü məsələlərə həll. Burada da o deyirdi də, deyirdi ki, şeydə nədə danışırdı? Performansı artırmaq, emisiyanı azaltmaq falan. Yəni bunları həll yerdə deyir onların ortaya çıxmasıdır. Ona görə də G-yə 4 yazacağam. Sonra keçirəm multiple choice-ə, paragraf 1-də olduğunu verib. Bir bax da Glory Days maşınların, Steam karların Glory belə çiçəklənmiş günləri az idi. Texnologiya hansı ki adlandırıldı, international tezliklə görüldü. Hansı ki təklif elədi ability to drive down the yolda sürmək, hətta sən başladığından bir neçə an sonra belə onu sürə bilirdin. İlk baxışdan bu səs-küyün qazolin maşınları unpopular idi. Çünki onlar complicated idi operate eləmək və əl freni deyir türklər. Onu deyir ki, difficult idi çəkmək. Hansı ki the brake arms eyni zamanda armor brake eləyə bilirdi və s. 1912-ci ildə introduce elədi electric starter, yəni basırsan maşın şey olur. Başlayır. Keçən gün mən 20 dəqiqə əl freni çəkə bilməmişdim deyə maşında oturub gözləmişəm. And over the following few years, steam power was gradually phased out. Növbəti illərdə deyir ki, artıq steam yox oldu. Çıxdı getdi. İndi gedək birinci bunu işləyək. Deyir ki, nə verilmişdi? Yəni, success-i qısa müddətli idi də. Çünki dedi ki, Glory Days-i few idi, düzdür. Not enough cars were made, like maşın sayı haqqında bir şey verməmişdi. O satmaq çətin idi. Atmaq bayaq dedim sizə, asad çətin söhbəti verilibsə, asad çətin verilməli. Yox idi, asad çətin getdi. Və yenə found hard to drive. Like, sürmək çətin idimi? Okay, like, əl frenini çəkmək çətin idi, amma o sürmək deyil ki. Ona görə də burada cavab A olacaq. Bundan əlavə olaraq biz oxuduq bunun şeyini, paragrafını və ona görə də biz onun headingində müəyyən edə bilərik. Cold conditions yox idi, marketing issues yox idi. Good and bad aspects of STEAM technology. Like good aspects yox idi. Possible solution, bunu işlətmişik. Çıxaq bunu. Commercial orders yox idi. İctimailəşdirmə yox idi. Disappointing nəticə yox idi. Better option that steam cars arise. Ya, steam carlarda daha yaxşı çıxdı. Steam carlarda daha yaxşı çıxartmalısıydı. Saniyələr içində şey var idi, elektron basırdılar, başladılar maşını. O daha yaxşı. Və generator motors introduced electric starter ya, o daha yaxşı bir şey idi. So, 8. Gördüysə də gedəcək işləyirəm. Onu işləyib qayıdıram, bunu işləyirəm sonra. 22-yə keçirəm. Brothers'dan Brothers burada. Görək nə deyim. Добавляю bill set. Burada уже second və third'dən danışır. Bunun əvvəl ola bilərmi ki? Yox, inanmıram. Bu illər arasında Həyat High School-a gedərkən o və onun 3 qardaşı ilk STEAM karlarını elədi. Valideynlərinin basement, yəni valideynlər nəsə bir əsas qoyub onun üzərində elədilər.
Və orada var idi Steve Carrlar, onun təzədən rekonstruksiya, Azərbaycan dili deyə bilməliyəm, yenidən şeylədilər də, yenilədilər elə bil ki, öz dizaynları ilə bir yerdə. Construct all parts themselves. Özləri konstrukt elədilər hamısı da. Buna razılaşmıram çünki like valideynlər ki, üstündə elədilər. Wait written dots at each stage. Wait written dots at each stage. Not alması haqqında bir şey yox idi. Daha sonrası da biraz da davam edək. Second və third prototyplarda da elədiklərini verir. Deyir ki, Model B adlandırdılar. O hələ də rahatlığı yox idi bu hər ikinin. Model B sübut elədi ki, superiordur qaz avtomobilləri də. Okay, yəni biraz istatistiklərdən falan danışdı. SSC ola bilər. Need several attempts. Niyə guys? Çünki üçüncü və ikinci prototiplərdə eləyiblər də, yəni bir neçə attempt eləyiblər. So bunu götürməyimiz düzgün olar. Davam edirik bunun ümumiyyətlə paragraf oxumadım, gəlib paragrafı söyləyə hə dedi ki, üstündür bunlar. Okay, deyir ki, sıfırdan 60-a qalxa bilirdi sadəcə 15 saniyədə. Və hətta təsvir olunmuşdu remarkable acceleration, diqqət çəkən təcil kimi avtomobil müayinəsində 114-cü ildə. Başladıq. Code conditions yox idi, marketing issues yox idi. Steer technology are passed on like good ve bad aspects of this yox idi. Further improvements lead to further improvements of the commercial orders like yox idi. Passive publicity ola bilər, bilirsiniz deyə. Çünki deyir ki, remarkable acceleration olaraq və publicity ictimailəşdirmədən jurnalda çıxımsa ictimailəşdirilib, quiet olması, səssiz olması, silence-dan danışır, clean carbon dioxide-dan danışmışdı o idi. Fast sürəti 0-dan 60-15 saniyədən çıxması idi. Yəni cavab 6. Sonra Model C burada. Növbəti ildə bu adam model D-ni şeylədi, axtarmaq üçün investisiya, hansı ki istifadə elədi şirkət açarkən və onun qardaşları başladılar işləməyə Model C-də. Hansı ki niyyətlə qurulmuşdu ki, innovationlar olsun Model B-nin üzərində. Bəzi şeylər, featurelər əlavə elədilər də, məsələn, verib ki, nələrdir. Artıq Gazlink hardakı bütün rahatlıqlar var idi, daha sürətli idi, daha rahat sürmək olurdu, səssiz idi. Artıq bu qədər depozit aldılar, hansı ki which were scheduled for delivery in early, yəni 1918-ci ildəki delivery üçün artıq planlanmış bir şey idi. Gəlirik bura, moved production to a different city, they raised financial capital, finansal kapital topladılar, pul topladılar da, yes, yəni depozit almışdılar, düzdür. Əlavə işçi götürürlər yox idi, əvvəlki dizaynları tərk elədilər, tərk eləmədilər ki, onların üzərində işləyib innovasiya eləmək istədilər. So, gəlirəm, indi həqiqidə əgər eləməyə bu sualın, deməli, baxın, commercial orderlərə, yəni satış təkliflərinə gətirib çıxardı. Hansı ki proqnozlaşdırılırdı şəklində deyir də. 5590 second for delivery 1918-ci ildə çatdırılmaq üçün planlaşdırılıbdı və bunlar orderdir də, sifarişdir. Further improvements, bunlar improvementlər gördüyünüzdə sürətini artırdı, bla bla bla. Mesela bunlar cavabı 5'e yoxu gələcək. Digərləri niyə səhvdir? Bunu çünki işlətmişik. Disappointing outcome olması verməmişdi. Daha yaxşı option olmaz. Steve Carrlardan belə deyə də daha yaxşı bir option verilməmişdi. Marketing haqqında verməmişdi və soyuq haqqında verməmişdi. Sonra da çıxdıq. Qaldı mənim headinglərim 3 paragrafda. Qalan paragrafları sadəcə birinci və son cümlələrini oxuyaraq heading etməyə çalışacağam. Primitiv maşınlar ilk olaraq başlayanda görünməyə 1800-cü illərdə onların mühərrikləri əsaslanır da steam power-da. Bu çatışmazlıqlara baxmayaraq, bu yeni dizayn olunmuş carriage-lər sürətli transportation təklif edir. Burada nəsə shortcomings verib, sonra da müsbət cəhətlərini verib yəqin ki, Wells'lər deyir artıq ondan istifadə etməyə başladılar. Okay, baxın, despite-dan sonra shortcoming-i bad aspect sərfəz edeyim və despite buna rəğm edişə sonra good aspektləri verilir deyə düşündüm. Ona görə də bura 3 uyğun gələcək. Hansı paragrafdakı digər suallar yoxdur, onun sadəcə ilk və son cümləsini oxuyursunuz. I və F-ə keçid edirəm. I. Later that the delivered haber. Çatdırdı xoşbəxt olmayan xəbərlər gözləyən adamlara. Cavabı tapdım. Disappointing outcome for customers. So, 18 yetdi. Qaldı F. Mən F-i niyə yazmamışam? F-i bayaq oxumuşuq axı biz. Deyir ki, bu qardaşları final şey elədilər. Təcrübə evolution. Okay, gəlin qalan variantlar içərisində seçəydik.
Şəxsə bu paragrafı bəlkə full oxumağımız lazımdır. Çünki like, içində sual var idi gördüyünüz kimi. Var şey elədilər. Overnight at freezing temperatures deyir. Cold conditions. Yes, before the technology, like it's talking about. Do we have technology here? Let's check it. Mobile, stable mobile. Inside of 40 seconds, okay. Okay, okay, ya bence bu uyğun gəlir. Marketing haqqında danışılır bu paragrafda. Daha yaxşı, orada gözlə bilərsiniz. Daha yaxşı option haqqında nəsə verməyib. Ona görə də cavab olacaq 1. Bunu da bitirdim. Keçək 2-yə, daha doğrusu 3-ə. Bunun üçün artıq düşünmürəm. Hal-hazırda yetərli vaxtım var. Ona görə də indi recordingi dayandıracağım. Və daha sonrasında isə davamını çəkəcəm bunun da. Düzdür, heç artıq evə işınlandım və gəlin sizlə bir yerdə bu mətni də bitirək. Finally, ümid edirəm bugün bunu YouTube-a yükləyə biləcəm. Üç tip sualımız var. Multiple choice sualımız var. Bu tələbələrin zülm çəkdiyi sualdır, yəni ümumiləşdirmə sualı və yes, no, not given suallarımız var. Əlbəttə ki, gedib yerlərini tapırıq. Romeo və Juliet'in gedək yerini tapaq, elə ilk paragrafda müəyyən edə bilirik. İkincinin cavabının third paragraf olduğunu görürük. 1, 2, 3 burada olduğunu təxmin edirik. Daha sonrasında burada mount deyir. Gedək onu axtaraq. Burada olduğunu tapırıq. Daha sonrasında burada scaffolding deyir. Gedək onu axtaraq. So, bu hissədə tapmadım, bu hissədə tapmadım, bu hissədə tapmadım. Bu ehtimaldan hardasa gördüm və gözümdən qaçdı. Let me look one more time. Buradan. Okay. Multiple choice'lərin locationlarını müəyyən elədik. Keçirik bura. Burada bu adam olacaq. Gedək onu axtaraq. Elə növbəti paragrafda tapırıq yerini təxminən. Bu tip sualları ümumiyyətlə sonra saxlamağınızı önərirəm. Keçək buna. Bunu axtarırıq. İşlətmədiyimiz paragraflarımıza baxmamız çox daha successful ola bilər. So, gəlin başdan baxaq. Burada yoxdur. Başqa nə istifadə bilərik? Məsələn, bunu istifadə edə bilərik keyword kimi. Əsas o iki sözü istifadə edirik, bəli. Ola bilər ki, sujet tapmısınız və şey deyirsiniz ki, niyə görmürsünüz, niyə görmürsünüz? Ki, mən də gördüm deyəsən burada. Daha sonrasında növbətini dedim sizə. Bu keyword axtarıram hal-hazırda. Gedək onda baxaq. Bu burada. Daha sonrasında keçək buna. Bunlar dəqiq buradan aşağı olacaq da. Düzdürmü? For highest achieving students məsələn. Okay, gedək highest achieving. Buna oxşar bir şey axtaraq. Teacher, learner. We need. Mesela burada collaborative deyir. Burada da nəsə gördüm collaboration'a aid elə bil ki bayaq. Collaborative gördüm. Bu ola bilər. Highest achieving axtarırıq. Highest achieving. Bu hissədə tapmadım. Bu hissədə baxaq. Peer-to-peer learning. More knowledgeable than other. Yəni, bu ola bilər artıq. Gedib bununla başlayacağım. Bu mənim üçün daha rahat gəldi. Romeo və Juliet paragrafını özüm üçün qısaca tərcümə edirəm. Deyir ki, bu səhnəni canlandırın. Bu bir İngilis literature lessonidir UK schoolunda və müəllim sadəcə təzə oxuyub Shakespeare'in Romeo və Julietini 15 yaşlılardan ibarət olan qrupa o bəzi tələbələrinə No Fear Shakespeare'in kopyalarını verib və kid-friendly translation'ını verib orijinal formasının. Bu 3 tələbə üçün even this is are beyond them. Yəni hətta bu ədəbiyyat tələbləri belə onlardan çox irəlidə idi də. Digər qız sadəcə fokuslana bilmədi və o verir öz qələmlərini və paperini ki, ondan çəksin. Teacher No Fear qrupuna əsk edir ki, karakterləri tapsınlar və onlara bir plot summary eləsinlər də və klassin əksinə karakter development haqqında danışır və beşləri support edir statementləri yazılı evidence-lə. İndi 2 dənə curious students təəccüblənir ki, Shakespeare müdafiə
müdafiə edirmi yaşamağı, həyatın moderation və passionate engagement or one of passion, life moderation həyatını yaşamağı seçir, yoxsa one of passion engagement-mi seçir? İndi baxırıq. How few students are interested in literature? Uşaqların ədəbiyyatla maraqlanması və s. haqqında bir şey deyildi. How a teacher handles a range of learning needs? Yes, a range of learning needs-i müəllim necə eləmişdi? İşte verdi də tərcümələrini vermişdi falan filan, bu yollarını eləmişdi. Deyir ki, suitable deyil Shakespeare əksər teenagerlər üçün. Yox. Deyir ki, normal formasını verdiklərinə suitable deyil də. Bəzilərinə axı şey vermişdi, tərcümə olunmuş versiyasını vermişdi. How weaker students can disrupt? No, heç zəif uşaqların, güclü uşaqları diqqətlərini yayındırması haqqında nəsə verilməmişdi. 27-ci cavab oldu B. Keçdim 3-cü paragrafa ki, növbəti sualı işləməyə çalışım. Bu buradadır. Deyir ki, streaming, tracking praktisləri daxil edir, ayırmağı tələbələri siniflərə, onların diaqnoz olunmuş levellarına görə, makro leveldə o tələb eləyir, akademik şəkildə seçilmiş məktəblər ən parlaq tələbələr üçün, qalanlar üçün də digər məktəbləri. Məktəblərin içərisində bu məna verir ki, seçilmiş tələbələr, the practice interview appealing to every stakeholder üçün düzgündür, belə deyək. Deyir ki, uyğundur, cəzbedicidir müəyyən qədər. Stream of general ability göstərir və burada subject specific ability-yə görə bölüblər və s. deyə bildirir. Deyir ki, onun çox geniş bir attractive var, yəni diqqət çəkmək var. İsə geniş idi də gördüyünüz kimi. Bəziləri biliyə əsasən idi, bəziləri subject əsasən idi. Yəni bu uyğun gəlir. It favors clever. Deyir ki, o üstün tutur ən ağıllı tələbələr. Demir ki, hansısa üstün tutur. Deyir, ən ağılları bir yığır, o biriləri bir yığır. Kimsə kimdən üstün tutmur ki. It is relatively simple to implement. Bayaq bunu izah eləmişdim. Hard ya da simple sözlərini gördünüzsə, mətndə də hard ya da simple olmalıdır. Mətndə asan mıydı, çətin miydi, vermədi. Deyir ki, bəzi məktəblərdə digərlərindən daha yaxşı işləyib. Daha yaxşı, comparative var. Hansıdan daha yaxşıdır, daha pisdir, heç nə verməmişdi. Ona görə 28-ci cavabı da A olacaq. Keçirəm 29-a. 29-da 5-ci paragraf olduğunu verib bu hissədə. Mixed ability classeslər tələbələri yorur, valideynləri qəmgin eləyir və müəllimləri də eyni zamanda tükəndirir. Brightest one'lar heç vaxt submit eləmirlər bunu. And the stragglers won't enjoy the levels in the park more suited to. Stragglerlər də zövq almırlar parkdan, hansı ki onlar daha uyğundular ona. Individuallar belə deyək də əziyyət çəkirlər kollektiv olmaqdan. Is learning like hiking. Onda belə bir şey düşünürlər ki, öyrənmək də hiking kimi bir şeydirmi? Yəni burada nə dedi? Mixed classlar çətindir də. Yəni bəzilərinə buna uyğun deyil. Students following unsuitable paths. Tələbələr hansılar ki izləyir uyğun olmayan paths. Like bəziləri uyğun olmayan path söhbəti ilə razılaşmıram. Çünki deyir ki, onlar daha uyğundular. Yəni uyğun olduqlarını izləyirdilər. Ona görə A səhvdir. She's attempting interesting task. Interesting olmayan və s. heç bir task verməmişdi. Students not achieving their full potential. Tələbələr hansılar ki full potensiallarına çatmırdılar. Əslində bunu düzgün götürə bilərik. Çünki burada nə vermişdi bizə gördüyünüz kimi? Deyir, enjoy eləmirlər bu insanlar, amma ona uyğundular. Deməli, potensiallarına çatmırlar da bu insanlar. Uyğunda mı eləyə bilmir? Not being aware of their limitations. Limitlərini bilmirlər. Limit haqqında ümumiyyətlə nəsə verməmişdi. Ona görə bunda çıxdıq. 30. Scaffolding-dən danışır. Gedirəm scaffolding-in olduğu paragrafı tapdım. Deyir ki, indiki pedaqoji konstruktivizmdir, hansı ki psixoloq filan kəsdən olub. 1930-cu illərdə o vurğulayıb hədəfləməyi tələbənin xüsusi proximal developmentinin zonasını bunda SDF adlandırırlar. Bu nədir? Bu əslində bir qəpdir onların sadəcə supportla, yəni bu müəllim, textbook, worked examples, parents və s. ilə çatdığı şey arasında özlərinin öz başına çata biləcəkləri şey arasındakı fərqə deyilir. The purpose of teaching is to provide and then remove the scaffolding. Teaching-in əsas məqsədi əvvəlcə provide eləmək, sonra isə remove eləməkdir bu scaffolding. Onlar artıq birbaşa tamamilə özündən asılı hiss eləyənə qədər. Əgər biz bu modeli qəbul eləsək, artıq bu efficient və effektiv bir metod olacaq. Deyir ki, əgər biz hamıya məcbur eləsək ki, eyni yolu izləsin, bu uğursuz bir şey olar da. The factors which prevent students from learning effectively. Deyir, faktorlar hansı ki, tələbələrin effektiv öyrənməsinin qarşısını alır. Bizə konkret bu faktor qarşısını alır verməmişdi axı. The environment where most of students
students learning take process. Bir environment, hansı environmentdə ki, əksər tələbələrin öyrənmə prosesi baş verir. Belə bir environment də verilməmişdi bizə və most of students də verilməmişdi. Deyir, kömək tələbəyə verilən ilkin steplərində, bəli, kömək assistance deyirdi. Burada da onu supportla əvəz eləmişdi. Burada da tələbəyə verilmişdi, yəni examplelar tərəfindən, textbook tərəfindən və s. Deyir, əvvəl veririk onu, sonra onu remove edirik də, yəni ilkin mərhələdə veririk. Ona görə də 30-un da cavabı C variantı uyğun gələcək. Keçdi 36-ya. Deyir ki, bunun modeli, bu adamın modeli Mixed Stability Classləri dəstəkləyir. Adamın adını burada tapdıq və burada demişdi ki, adam hamını eyni yolu izləməyə məcbur eləmək, yəni uğursuz bir şey olacaq da. Yəni Mixed Stability Classı dəstəkləmir də. Yəni zəif olan da bunu eləsin, güclü olan da bunu eləsin, dəstəkləmir. Ona görə də 36-nın cavabı artıq nə olmuş olacaq? Davam edir 37 ilə. Bəzi teacherlər əmin deyillər tələbələrə bunu vermək haqqında. İşte müəllimlərin əmin olub olmamasını axtarırıq biz hal-hazırda. Bu buradadır. Teacher traditional, what are traditional demeyim because classroom development student piece must not unrecognized either. Like teacherlərin heç bir fikrini görmürük biz. Ümumiyyətlə buranı bayaq oxumuşuqmu? Əmin deyiləm, məncə oxumamışıq. Amma teacherlər bunu like əmindilərmi, əmin deyillərmi? Heç nə vermədiyimə görə mən bunu artıq not given kimi götürsəm çox daha məqsədə uyğun olar. 38 ilə davam edə bilər. It can be rewarding to teach knowledge which you have only received recently acquired. Deyir ki, rewarding olar o bilgini öyrətmək ki, hansını ki sən təzəlikcə öyrənmisən. Deməli öyrətmək. Okay. Having just learned it themselves görün nə deyir? Deyir ki, özləri təzə öyrəndikdən dərhal sonra onlar oxşar kognitiv, yəni beyni structurelara sahib olurlar. To their classmate-lərini öyrədərkən də. Okay, there's also something exciting and passing on skills and knowledge. Bax, bu deyir həmçinin exciting, rewarding-dən əvəz olunub. Passing on skills and knowledge, ötürmək bilgi və bacarıq, yəni öyrətmək bilgi. Və təzə öyrəndikdə you have just mastered, sən təzəlikcə professional olmusan, yəni you have just acquired. Cavab onda olacaq yes. Deyir ki, öncəliyi olmalıdır ki, highest achieving studentlər öz məqsədlərini çatdırır. Yəqin ki, bu səhv olacaq da. Niyə? Ancaq yüksək nəticə göstərən tələbələrə fokuslansınlar, digərlərinə də fokuslanmalıdır müəllimlər. Yüksək nəticə göstərənlərə Okay, deyir ki, not suffer at the expense of a bright stars. Deyir, digər tələbələr bir neçə parlaq ulduzun altı, ulduz deyəndə ulduz tələbələr nəzərdə tutur da, onların qarşılığında suffer eləməməlidir də. Yəni hamıya diqqət yetirilməlidir. Yəni ona görə bu nə olur? Taking part in collaboration outdoor activities with teacher and classmates can improve students' outcomes in classroom. Deyir, tələbələrin müəllimləri ilə və qrup yoldaşları ilə outdoor aktivitelərində iştirak etmələri onların məktəbdəki nəticələrini artıracaq. Outdoor activities, hayka gedirlər, okay. It's challenging, the will encourage the reluctant who report back and I do carry on we make it together. Like məktəbdəki rezultatlarına necə təsir edir, vermir də. Deyir, bir gedirik, ondan sonra meyilsiz olanda cəsarətləndirirlər hətta onlar. Ekstra itemlər olur, digərləri üçün daşıyırlar. Biz bunu bir yerdə edirik. Amma like məktəbdəki nəticəsinə necə təsir etməsi haqqında bilgi verilmədiyinə görə bunun da cavabı artıq not given olacaq. Ümid edirəm ki, video sizin üçün faydalı oldu. Hər hansı bir sualınız olduqda kommentə və yaxud da ki, birbaşa mənə şəxsdən yaza bilərsiniz. Hələlik özünüzə yaxşı baxın. Bye bye.